Salam əziz dostlar, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri, əziz, hörmətli, çox dəyərli həmvətənlər, yurtdaşlar, həkim, müəllim, yazar, şair İlqar Tağoğlu Tağyevin YouTube-da İlqar Unuslu kanalında xoş gördük sizləri. Əziz dostlar, bildiyiniz kimi hər dəfə sizlərə yeni, maraqlı, xoşunuza gələcək, zövqünüzə oxşayacaq, dövrümüzə, zəmanəmizə uyğun, müxtəlif məzmunlu şeirlər, qəzəllər, təmsillər, müdrik kəlamlar, hikmətli sözlər, deyimlər, o cümlədən dahi alimlərimizin həyat və yaradıcılığı haqqında və öz yaradıcılığım haqqında bir çox videoları çəkərək paylaşıram. Və ümid edirəm ki, paylaşdığım videoları bəyənirsiniz. Əziz dostlar, bəyəndiyiniz videoları like etməyi və YouTube-da İlqar Tağyev, İlqar Unuslu kanalına abunə olmağı da unutmayın. Sizlərə təşəkkür edir və minnətdarlığımı bildirirəm. Əziz dostlar, bu dəfə sizlərə öz yaradıcılığım haqqında və bu yaradıcılığım nəticəsində təltiflərim haqqında bəzi məlumatları verməyə çalışacağım. Belə ki, bildiyiniz kimi, 93-2005-ci illərdə Bakı şəhərinin müxtəlif səhiyyə idarələrində çalışmışam və 2006-cı ildən hal-hazırki dövrə kimi Qusar rayonunun Düstahir və Böyük Muruq kənd tam orta məktəblərində müəllim kimi fəaliyyət göstərirəm. Və bu dövr ərzində elmi-pedagoji fəaliyyətim yüksək qiymətləndirilmiş bir çox dövlət idarələri və təşkilatlar tərəfindən sertifikatlarla, diplomlarla, fəxri fərmanlarla təltif edilmişəm. Bugün onlardan bəzilərini sizlərə göstərməyə çalışacağım. Əziz dostlar, belə ki, 2009-2010-cu illərdə elmi-pedagoji fəaliyyətinə görə qiymətləndirilmiş fəxri fərmanlardan biri, bax göstərdiyim fəxri fərmandır və 2008-2009-cu ildən bugünə qədər hər il demək olar ki, mütəmadi olaraq silsilə şəkilində fəxri fərmanlar, diplomlar, sertifikatlarla təltif edilirəm. Və növbəti yenə fəxri fərman elmi-pedagoji fəaliyyətinə və təhsildə qazandığı uğurlara görə verilmiş fəxri fərmandır. 2011-2012-ci tədrisinə uyğundur. O cümlədən yenə ali dərəcəli biologiya müəllimi Tağyev İlqar Tağoğlu Azərbaycan Respublikası Təhsil Nazirliyi və Qusar rayon Təhsil Şöbəsi tərəfindən təltif olunur. 2012-2013-cü illərdə, bax, belə yazılmışdır fəxri fərman, göstərirəm sizə. Bundan başqa bəzi sertifikatlar da var. Tağyev İlqar Tağoğlu müəllimlərin peşəkarlıq səviyyəsinin təkmilləşdirilməsi ilə bağlı verilmiş sertifikatdır, görürsünüz. Cənab Nazir tərəfindən, keçmiş Nazirimiz tərəfindən və bundan başqa yenə müasir təlim texnologiyalarının öyrənilməsi, öyrədilməsi, mənimsənilməsində əldə etdiyin aliyyətlərə görə yenə növbəti bir sertifikat da təqdim edirəm sizlərə. Əziz dostlar, 2010-cu ildə ali dərəcəli müəllim titulu almışam və 2011-ci ildə öyrədənlərin öyrədəni statusu almışam və bununla da bağlı Azərbaycan Müəllimlər İnstitutu və Təhsil Nazirliyi tərəfindən xüsusi sertifikatla təqdim edilmişəm. Göstərirəm sizə, gördüyünüz kimi. Deməli, həm ali dərəcəli müəlliməm, həm öyrədənlərin öyrədəni statusum var, yəni türklərdə deyirlər bir öyrətmən, bir hoca, yəni hoca titulu verilmişdir. Və bundan başqa, əziz dostlar, ulu öndərimiz, dövlətimizin qurucusu, ümumilli liderimiz Heydər Əliyev İrsinin öyrənilməsində və təbliğində göstərdiyim nailiyyətlərə görə yenə fəxri fərmanla təltif edilmişəm. Görürsünüz, Azərbaycan Respublikası Təhsil Nazirliyi tərəfindən o cümlədən Qusar rayonun Böyük Muruq və Düstahir kənd tam orta məktəbinin rəhbərliyi tərəfindən. Və yenə Azərbaycan Respublikası Təhsil Nazirliyi və Böyük Muruq kənd tam orta məktəbi tərəfindən verilmiş fəxri fərmandır. Hal-hazırda ölkəmizdə bildiyiniz kimi COP29 Yaşıl Dünya naminə həmrəli ili elan edilmişdir və COP29 tədbirinə hazırlıq gedir və bununla bağlı göstərdiyim fəaliyyət nəticəsində təqdim edilib. Yaşıl Dünya naminə həmrəli ili münasibətlə keçirilən tədbirlərin təşkilində və fəal iştirakına görə yenə fəxri fərmanla təltif edilmişəm və yenə Azərbaycan Respublikasının Təhsil Nazirliyi tərəfindən
məktəblər arasında ümumi lider Heydər Əliyevin öyrənilməsində fəal iştirakına görə Təhsil Nazirliyi tərəfindən verilmiş fəxri fərmanla təltif edilmişəm və o cümlədən Yeni Azərbaycan Partiyası tərəfindən də bir çox fəxri fərmanlarla təltif olunmuşam ki, bunlardan biri də Qusar rayon, Yeni Azərbaycan Partiyasının Qusar rayon təşkilatı tərəfindən verilmiş fəxri fərmandır. Gördüyünüz kimi, Tağıyev İlqar Tağaoğlu, Düstari kənd tam orta məktəbi müəllimi, məktəblər arasında ümumi lider Heydər Əliyev irsinin öyrənilməsində və təbliğində fəal iştirakına görə təltif edilir. Əziz dostlar, ümumiyyətlə aldığım fəxri fərmanlar, diplomlar, sertifikatlar sadalamaqla bitməz. Onlardan bəzilərlə sizi tanış etməyə çalışdım. Diqqətinizə görə çox sağ olun. Əziz dostlar, bəyəndiyiniz videoları like etməyi və YouTube-da İlqar Tağıyev İlqar Unsu kanalına abunə olmağı da unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahətlər diləyi ilə sağ-salamat, xoşça qalın.